Hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsindən növbəti video dərsimizə başlayırıq. Açıq kitablarda səhifə 72-nin mövzumuzun adı ümumiləşdirici tapşırıqlardır və video izaha başlamamışdan əvvəl bir şey qeyd edim ki, biraz xəstəyəm. Neçə gündür xəstəyəm, hələ ki tam xəstəliyim keçmir. Ona görə video dərs zamanı səsimdə bir problem olarsa və ya nəfəs almağımda bir problem olsa və s. və s. xəstəliyinə bağlı sizi qıcıqlandıran bir səs tonu falan olarsa, yəni ki üzrlü səhnədən. Yəni ki, anlayışla qarşılayarsınız. Başladıq. Video izaha başlamışdan əvvəl həmişə bir şey qeyd edirdim ki, deməli, kanalımızda olan videoları rahat şəkildə tapmaq üçün kanalımızın üzərində vurursunuz. Vurandan sonra bu formada bir görüntü çıxacaq. Burada baxın, 1-2-3-cü yerdə oynatma listələri var. Onun üzərində basırsınız. Əgər YouTube-vuz türkündə isə burada oynatma listələri yazılır. Rus və ya ingilis dilində isə burada bu sözün yerində playlist yazılır. Azərbaycan dilində isə mahnı siyahısı yazılır. Yəni ki, eyni sözlər sadə olaraq fərqli dillərdə. Üzərində basırsınız və bu cür görüntülər çıxır və siyahılar çıxır. 5-ci sinif riyaziyyat dərsi üçün burada, 6-cı sinif riyaziyyat dərsi üçün burada basırsınız. İndi 5-ci sinifdən danışır, bunun üzərində vururam. Vurduqdan sonra baxın, bu formada video dərsləri açılacaq. Və görürsünüz, burada ardıcılıqla bütün video dərsləri düzülüb və buradan istədiyiniz video dərsi seçib izləyə bilərsiniz. Çünki bizim kanalımızda riyaziyyat dərsinin hər bir səhifəsində olan mövzuların ətraflı izahı verilib. Həmsinin hər bir səhifədə olan tapşırıqların dənə-dənə hər birinin ətraflı izahı verilmişdir. Yəni ki, həlli yox. Həlli verilib o söz yerində, amma ki, ətraflı izah verilib. Yəni bu, köçürmək üçün deyil. İzləyin, öyrən, özünüz tətbiq edin. Bu tip məsələlər sanda özünüz həll edə bilərsiniz deyədim. Əlbəttə ki, kanal sizin üçün yararlıdırsa, mütləq şəkildə yararlıdırsa əlbəttə, kanala abunə olun və zəng işarəsinin üzərində basın ki, bütün bildirişlərdən və paylaşımlardan ilk siz xəbərdar olasınız. Video dərsləri də izləyərkən mütləq şəkildə reaksiya bildirin. Bəyənsəz like düyməsini, bəyənməsəz unlike düyməsini basın. Kommentlərdə fəal olun, hər hansı bir təklifiniz, şikayətiniz varsa yaza bilərsiniz, hər hansı bir səhvimiz varsa onu yazıb qeyd edə bilərsiniz, hər hansı bir sualınız varsa kommentlərə yazıb müzakirə edə bilərsiniz, həmçinin də ürək sözlərinizi yaza bilərsiniz. Və sizə bu məlumatları verdim, başlayaq. Səhifə 72-dəki tapşırıqlara, ümumiləşdirici tapşırıqlardır. Dəqiqə, qələm manı. Bunu taxmamışam. Bir dəqiqə, üzr diləyirəm. Bir dəqiqə. Qələm gəldi yerinə. Başladıq. Deməli, birinci tapşırıqda nə sual verilibdir ki, məktəbdə valideynlər iclası saat 14:00-da başladı. Və 1:15 saat davam etdi. İclas saat neçədə qurtardı? Deməli, 1:15 saat ümumiyyətlə neçə saat, neçə dəqiqə deməkdir? Bu 1 saat bildim, bu 1:15 saat deməkdir. 1:15 saat nə deməkdir? Bu 1:15 saat, yəni 1 saat, 1 saat nə olsa bunu bildim. 1 saat, 1 saatdir. Bu 1:15 saat neçə dəqiqə deməkdir? Gəlin, bu 1:15 saat neçə dəqiqə olduğunu tapaq. 1:15 saat nəyə bərabərdir? Bir kənara yazıram, 1:15 saat bərabərdir. Yəni ki, 1 saatın 1/4 hissəsi. 1 saatdir ki, neçə dəqiqədir? 60 dəqiqə. Yəni ki, 60 dəqiqənin 1/4 hissəsi. 60 dəqiqənin 1/4 hissəsini tapmaq nədir? 60-ı bölürük, hissə göstərən kəsrin məxrəcinə vuruq sürətə. Yəni ki, 60-ı bölürük 4-ə, vuruq 1-ə. Burunda cavab alınır 15 dəqiqə. Deməli, 1:15 saat nə deməkdir? 1 saat 1/4 saat 15 dəqiqə deməkdir. Yəni 1 saat 15 dəqiqə deməkdir. Deməli, iclas 14:00-da başlayıbsa və 1 saat 15 dəqiqə davam edibsə, iclas saat neçədə qurtaracaq? Bunu tapmaq üçün rahat şəkildə belə yaza bilərsən. 14:00 üstə gəl 01, yəni ki 1 saat 15 dəqiqə nə deməkdir? Dəqiqəyə də yazırım 15. Yəni burada saatı yazırıq, burada dəqiqəni yazmırıq. Burada saatı yazdım 1 saat 15 dəqiqə də burada. Yəni ki, dəqiqələrlə dəqiqələri toplayırıq. 0-dan 5, 5, 0-dan 1, 1, 2 nöqtə gəlir öz yerinə. 14-dən də 1-i toplayanda olur 15. Yəni ki, saat neçədə qurtaracaq iclasımız? 15:15-də. 15:15 deyəyim ki, biz də saat 4:15 dəqiqə işləmiş deməkdir. Deməli, səhifə 72-dəki birinci tapşırığımızın cavabı oldu 15:15. Bir dəqiqə, üzr istəyirəm. Aha. Siləyə bunu keçək ikinci tapşırığımıza. Mən pozanı götürürüm, tam silim lövhəni. İkinci tapşırıq nə deyir? Tutumu 3 litr olan qabda. Tutumu 3 litr olan qabda 1:15 litr su var.
Qabın tam dolması üçün nə qədər su əlavə etmək lazımdır? Deməli, üzr istəyirəm. Deməli, bu 3 litri tutmalıdır da tam. Amma bu içində 1,4-də 1 litr var. Yəni ki, nə qədər bu 1,4-də 1 olmasın. Lap adi ədəd olsaydı, əgər belə şeylə çaşırsa. Məsələn, deyirəm ki, qabım 3 litr tutur və içində 1 litr su var. Düzdür? Neçə litr əlavə eləmirəm? Kəsiksiz soruşuram da üstündən. Adi bir ədəd qoyuram ki, 1 litr. Natural ədəd qoyuram. Deyirəm ki, nə qədər əlavə eləmirəm? Nəyəsə 3-dən 1-i çıxırsınız, deyirsiniz ki, 2 litr əlavə etməlisiniz də. Düzdür? Burada eyni şeydir. Deməli, 3 litrdən sadəcə bu dəfə 1,4-də 1-i çıxsıq. Və sonra ikinci tapşırığında həlli olacaq bu. Yəni ki, 3 çıxılsın 1,4-də 1 və biz bundan qabaqki video dərslərdə tam ədəddən qarışıq ədədin çıxılmasını öyrənmişik. Necə çıxırdıq? 3-dən 1-i çıxanda tam hissədən tam hissəni çıxa bilirik, amma sonra kəsirdən kəsirdən çıxa bilmirik. Axı bunun kəsr hissəsi yoxdur. Ona görə nə edirik? 3 tamı 1-ə azaldıq, yazırdım 2 tam. O 1 tamın əvəzində götürüb yanına yazırdım 4-də 4. Yəni ki, digərinin məxrəcinə uyğun 4-də 4 yazırdım. Çünki bu elə 3 deməkdir. Bax, 3-ün yerinə 2 tam 4-də 4 yazdım. 4-də 4 1 deməkdir, bu da 2. Yəni bu elə 3 deməkdir. 3-ün yerinə bunu yazıram, sonra çıxılsın 1 tam 4-də 1-i köçürürəm tezdən. İndi tam hissədən tam hissəni çıxıram. 2-dən 1-i çıxıram olur 1. 4-də 4-dən 4-də 1-i çıxanda məxrəci də eyni olduğu üçün 4 necə var qalır, sürətləri bir-birindən sırıq, 4 çıx 1, 3 cavab oldu, 1 tam 4-də 3 litr. Yəni ki, qabın tam dolması üçün 1 tam 4-də 3 litr su əlavə etmək lazımdır. Bunu da istəyirək, keçək 3-cü tapşırıqa, nəsə uzun uzadı bir tapşırıqdır, biraz bunu aşağı eləyək, çox getdik. Yazıram buraya 3-cü tapşırıq. Deməli, cədvəldə şokoladlı və çiyələkli pudingin resepti verilmişdir. Bu reseptə görə məsələləri həll edin. Həll eləyək. Görək, burada reseptlər verir ki, yəni şokoladlı pudingə nə qədər kakao lazımdır, neçə stəkan şəkər tozu lazımdır, neçə stəkan süd lazımdır, neçə xörək qaşığı, nə bunları indi oxumuram, sualları oxuyandan sonra oxuyacağam. Yəni ki, bu cür nə onların resepti verilib ki, şokoladlı pudingi bu cür bişirirlər, çiyələkli pudingi bu cür bişirirlər. İndi baxıram suallara. Birinci sual. Bax, yazıram bura birinci sual. Yəni üçüncü tapşırığın birinci sualı. Sual verib ki, hansı pudingə daha çox süd işlədilir? İkinci sual da odur ki, nə qədər çox süd işlədilir? Baxaq, hansı pudingə? Deməli, südü soruşub da bizdən, düzdür, süd. Baxıram, şokoladlı pudingə nə qədər süd var? Bu kakaodur, bu şəkərdir, süd budur. Deməli, buna 2 tam 4-də 1 stəkan süd işlədilir. Çiyələkli pudingə isə 3 tam 4-də 3 stəkan süd işlər. Hansı çoxdur? Açıq-açıq görürəm ki, 3 tam 4-də 3 çoxdur da. Bu 2 tam nəsədir, bu da 3 tam nəsədir. Deməli, çiyələkli pudingə süd daha çox işlədilir. Və birinci sualımız nə idi? Hansı pudingə daha çox süd işlədilir? Birincidə yazırsınız ki, yəni ki, 3-cü tapşırığın birincisində yazırsınız ki, çiyələkli pudingə. Çiyələkli pudingə, daha o yazılı süd yazırsa, yazısı bax belə yazılı 3 saat yazıram. Çiyələkli pudingə daha çox süd işlədilir. O cümləni yazırsınız, burada nöqtəni qoyuruz və soruşur ki, nə qədər çox süd işlənir? Nəyinə məlum? 3 tam 4-də 3-də, yəni çox olanı az olanı çıxacaq. 3 tam 4-də 3-dən çıxıram 2 tam 4-də 1-i. Bu da olur ikinci sual. Birinci sualın cavabını sözlərlə yazırsınız, bayaq demə. Yazırsınız ki, çiyələkli pudingə daha çox süd işlədilir. Cümləni burada yazıb nöqtəsini qoyursunuz və aşağıda da nə qədər çox süd işlənir onu tapırsınız. 3 tam 4-də 3-dən çıxırsınız 2 tam 4-də 1-i. Tam hissədən tam hissəni çıxıram 3-dən 2-ni çıxıram cavab olur 1 tam. 4-də 3-dən də 4-də 1-i çıxıram. Məxrəclər eyni olduqca necə var qalır? Sürətdən sürəti 3-dən 1-i çıxıram cavab olur 1 tam 4-də 2 litr. Və ya bunu necə də yaza bilərəm? Bunun məxrəc və sürətini 2-yə bölərəm. 1 tam necə var qalar? 1 tam necə var qalar? Çünki məxrəc sürət 2-yə bölünür. 2-yə ixtisar gedir. 2-ni 2-yə bölərəm 1, 4-ü 2-yə bölərəm 2. Yəni 1 tam 2-də 1 litr də yaza bilərəm. Bunlar ikisi də bir-birinə bərabərdir. Deməli, 3-cü tapşırığın birinci sualının 2 dənə sualı var idi. İkisinin də cavabını yazdıq. Keçək ikincisinə. Görək ikinci sual nədir? İkinci. Bax bu sualı keçdik. Yazıram bura 2. Səmayə deyir ki, çiyələkli pudingə şokoladlı pudingdən 2-də 1 xörək qaşığı çox kərə yağı işlədilir. Bu doğrudurmu? Baxaq ümumiyyətlə. Nədən zahir? Kərə yağı. Kərə yağı. Gəlin baxaq, kərə yağı nə qədər işlədiblər. Şokoladlı pudingdə kərə yağı. Baxın, kakao, şəkər, tozu, süd, nə bilim, nişasta, xörək qaşığı, kərə yağı. Deməli, şokoladlı pudingdə 1 tam 2-də 1 xörək qaşığı kərə yağı işlədilir. Çiyələkli pudingdə isə 1 tam, bu qarğıdağın nişastasıdır, 1 tam 4-də 2 xörək qaşığı kərə yağı işlədilir. Burada hansı-hansından çoxdur, xeyr, bunlar bir-birinə bərabərdir. Bax, yazıram bura, 1 tam 2-də 1 bərabərdir 1 tam 4-də 2-yə. Niyə? 1 tam 2-də 1 xörək qaşığı niyə 1 tam 4-də 2-yə bərabər oldu? Çünki 1 tam 4-də 2 kəsrinin məxrəc və sürətini, bax yazıram 1 tam, tam sen olsa işim yoxdur. Məxrəc və sürətini 2-yə bölsəm, 2-ni 2-yə bölsəm, 1, 4-ü 2-yə bölsəm, belə 1 tam 2-də 1-ə bərabər olur. Ona görə də 1 tam 2-də 1, 1 tam 4-də 2-yə bərabərdir.
Düzdür, çünki 1 tam 4-dəki özəli 1 tam 2-də 1 deməkdir. Deməli, bu qızın adı nədir? Səma, demişdilər ki, Səmaya deyək ki, siyərlikli pudinqə şəkərli pudinqdən 2-də 1 xörək qaşığı çox kərə yağ işlədilir. Bu doğrudurmu soruşmuşdular. Yazırsınız ki, xeyr, Səmayənin fikri, bu şey yazını mən şifa edirəm, siz yazarsınız. Səmayənin fikri doğru deyil. Çünki siyərlikli pudinqə və şokoladlı pudinqə işlədilən kərə yağlarının miqdarı eynidir. 1 tam 2-də 1 və 1 tam 4-də 2 kəsirləri eyni qiymətə malikdir. Aşağıda da riyazi olaraq mən yazdığım həlli yaza bilərsiniz. Keçdik 3-cü tapşırığın 3-cü sualına. Yazıram bura 3. Deməli, şokoladlı pudinqə işlədilən vanilin miqdarının çəkli pudinqə sərf olunan vanilin miqdarından nə qədər çox olduğunu tapmaq üçün səbinə 2-də 2-dən çıxıb 2-də 1-i bərabər 2-də 1 çıxma əməlini yerinə yetirmişdir. Onun aldığı nəticə doğrudurmu? Baxaq. Nəyiz xoşurdu burada? Çəkli pudinqə sərf olunan vanil. Vanildən danışırlar. Gəlin, gedək indi reseptlərə baxaq. İkisində görək, vanil nə qədər işlənilib. Burada vanil, bu şəkər tozudur, bu sütdür, nəmsə bu yumurtadır, bu nədir? Vanil. 1 çay qaşığı vanil işlədilib şokoladlı pudinqə. Və çiçəkli pudinqə də 2-də 1 çay qaşığı vanil işlədilib. Nə qədər çox işlənilib tapmaq üçün, yəni şokoladlı pudinqə çox işlənilib, bunda 1 qaşıq, bunda yarım qaşıqdır. 1-dən çıxmalıyam 2-də 1, görüm neçə qaşıq çox vanil istifadə olunub. 1-dən 2-də 1 çıxanda 1-in yerinə 2-də 2 yaza bilərəm, çünki 2-də 2 1 deməkdir. 2-də 2 çıxılsın 2-də 1 yazıram. 1-in yerinə 2-də 2 yazdım. 2-dəkidən 2-də 1 çıxanda cavab olur 2-də 1. Və görürəm ki, burada nə demişdilər? Qızın adı nə idi? Səbinə. Səbinə də eyni əməliyyatı yazıb. 2-də 2 çıx 2-də 1 bərabər 2-də 1 yazır. Biz də eyni şey yazmışıq. Fikir verin bura. 2-də 2 çıx 2-də 1 bərabər 2-də 1. Deməli, bu çıxma əməlini yerinə yetirib Səbinə və onun aldığı nəticə doğrudurmu soruşur? Əlbəttə, onun aldığı nəticə doğrudur. Çünki biz də eyni formada tapdıq. Həlli yazırsınız və yazırsınız ki, bəli, Səbinənin aldığı nəticə doğrudur. Keçdik 4-cü suala. Yazıram burada elə 4-cü sual, silmirəm daha. 4-cü sualdır ki, 200 qram şokoladdan pudinqə işlədilən 200 qram şokoladdan pudinqə işlədildikdən sonra nə qədər şokolad qalar? Cümlə başa düşmədim. 200 qram şokoladdan pudinqə işlədildikdən sonra nə qədər şokolad qalar? Hə. Gəlin baxaq ki, şokoladdan pudinqə. Ümumiyyətlə şokolad hansı pudinqdə işlədilir? Şokoladlı pudinqdə də, yəni çiçəkli pudinqdə şokolad yoxdur. Baxın, çiyələk var, şəkər tozu var, süd var, nəm qarğıdan nişastası var, kərə yağı var, yumurta var, vanil var. Burada şokolad yoxdur. Deməli, bura işlədiblər. Nə qədər işlədiblər? Baxaq, şokolad hansı? Süd, nişasta, kərə yağı, yumurta, duz, şokolad. Yazılıb ki, 100 qram şokoladın 10-da 7 hissəsi işlədilib. 100 qram şokoladın 10-da 7 hissəsi işlədilir. 100 qram şokoladın 10-da 7 hissəsi işlədilirsə, 100 qram şokoladın 10-da 7 hissəsi nə qədər deməkdir? 100-ün 17 hissəsi, 10-da 7 hissəsini tapmaq üçün eləməyəm. 100-ü bölməliyəm, 100-ün 10-da 7 hissəsini tapanda. Hissə göstərən kəsirin məxrəcinə bölüb, sürətinə bölüb. 100-ü 10-a bölüb, 7-yə vurmalıyam. 100-ü 10-a böləndə deyir 10, 10-da 7-yə vurmalıyam, olur 70 qram. Deməli, bu şokoladlı pudinqə 70 qram şokolad işlədilir. Və bizə də sual bax bunu verir. Diqqətli bax oxusuz başa gəlsin. Deyir ki, 200 kq şokoladdan pudinqə işlədildikdən sonra, yəni ki, 200 qram şokolad var, bunun 70 qramı pudinqə işlədilir. Yəni ki, 200-dən çıxıram 70-i, soruşur ki, işlədildikdən sonra nə qədər şokolad qalar? 200-dən 70-i çıxıram, nə qədər qalır? 130 qram qalar. Və salam, cavab olur ki, 200 qram şokoladdan pudinqə işlədildikdən sonra 130 qram şokolad qalar. Keçdik 5-ciyə. 5 nədir? Qruplarla işdir. Hər qrup reseptə görə kəsirlərin toplanması və çıxılmasına aid 3 məsələ tərtib edir. Bunu artıq sinifdə qruplarla işləyərkən özünüz təyin edirsiniz. 1-2 də mən deyə bilərəm istəyirsiniz söz, amma ki özünüz təyin edin, burada çətin bir şey yoxdur. Nəsə ki, reseptə görə kəsirlərin toplanması və çıxılmasına aid 3 məsələ tərtib edin. Yəni kəsirlər toplansın, çıxılsın. Heç nə, bax burada məsəl üçün baxa bilərik ki, nə var burada? Şəkər tozu, düzdür? Deyə bilərsiniz ki, bax burada şəkər tozu işlənilib. 1 tam 2-də 1. Sual verə bilərsiniz ki, məsələn, deyə bilərsiniz ki, hər iki pudinqə birlikdə neçə stakan şəkər tozu işlədildi? İkisinə bir yerdə sualını verirsə, 2-də 1 ilə 1 tam 2-də 1 toplayacaqsınız. Mən daha yazmıram. Əsas məsələni tətbiq edin və həllini deyirəm. 2-də 1 ilə 1 tam 2-də 1 toplayanda cavab olacaq 2. Deməli, 2 stakan şəkər tozu işlədilib. 2 dənə pudinqə, hər ikisinə, həm şokoladlıya, həm çiçəkli pudinqə ikisini birlikdə. Və ya eyni şeylərə aid tezdən deyə bilərsiniz ki, məsələn deyirəm indi, çiçəkli pudinqə işlədilən şəkər tozu, şokoladlı pudinqə işlədilən şəkər tozundan neçə stakan çoxdur? Yəni, bax, 1 tam 2-də 1, 2-də 1-dən çoxdur. Neçə stakan çoxdur? 1 tam 2-də 1-dən həlli də budur. 1 tam 2-də 1-dən 2-də 1 çıxsa, cavab qalacaq 1, deyəcəksiniz ki, 1 stakan çoxdur. Sonra buna uyğun bax digər şeylərə uyğun da baxa bilər, özünüz suallar qura bilərsiniz. Artıq bunu da saxlayım öz öhdünüzə. Çünki bu boyda səhifənin başından sonra izah vermişiksə,
Yəqin ki, artıq çox şeyə başa düşmüsünüz. Bu da çox asan bir hissəsidir. Məsələləri də qurmağı özünüz qurun, qoy biraz beyniniz işləsin. Hər şeydə hazır, nazır olmayın. Və səhifə 72 ilə təmiz işimiz bitdi. İndi səhifə 73-də də ümumiləşdirə çapışan ardı gələcək. Bu video dərsi burada bitirim. Digər video dərsi də digər səhifənin izahına başlayarıq. Ümid edirəm, heç bir səhifimiz olmayıb. Əgər elə bir səhif olubsa, üzrlü sayın, kommentlərdə qeyd edə bilərsiniz. Video dərsi bəyənmişsə like edin, bəyənməmişsə unlike edin, kommentlərdə ürək sözlərinizi, şikayətinizi, təklifinizi və s. suallarınızı yaza bilərsiniz. Diqqətinizə görə çox sağ olun, sağ olun.